Hazırda İran-İsrail münaqişəsi bütün dünyanı narahat edən siyasi məsələlərdən biridir. İsrailin Tehranı raket atəşinə tutması vəziyyəti daha da gərginləşdirib. İndi hər kəs bu zərbəyə İranın cavabının nə olacağını düşünür. Bəs bu meydan oxumalar nə qədər davam edəcək? İran-İsrail qarşı durması 3-cü dünya müharibəsinə gətirib çıxara bilərmi? Suallarımıza politolog İlyas Hüseynov cavab verib. İran və İsrail arasında gərginliyin baş verməsi fonunda əvvəlki dövrlərdə biz proksi qüvvələr vasitəsilə İranın hərəkət etməsini müşahidə edirdiksə, sonraki mərhələdə İran birbaşa öz ərazisindən həm də İsrailə zərbələr endirdi. Bunun cavabında İsrail də analoji addımı atdı. Və bir qədər əvvəl Rusiya-Ukrayna müharibəsi ilə bağlı ekspertlər 3-cü dünya müharibəsinin başlanması, eləcə də nüvə müharibəsi risklərinin daha da artması ehtimallarını irəli sürürdülərsə, bugün bu ehtimallar bir qədər də yüksəlmişdir. Çünki Yaxın Şərq çox həssas bir regiondur və burada artıq uzun müddətdir ki, müxtəlif lokal münaqişələr, eskalasiyalar, gərginliklər müşahidə olunur və bugün belə bir böyük ehtimal var ki, bu cavab tədbirləri İran və İsrailin bir-birinə qarşı daha uzun müddəti geniş miqyaslı müharibəni, müxtəlif kritik obyektlərin məhv edilməsini reallaşdıra bilər və digər region, eləcə də müxtəlif regionlardan olan dövlətlərin bu məsələyə qoşulması ilə 3-cü dünya müharibəsi rəsmən elan oluna bilər. Hətta bugün də Rusiya-Ukrayna eləcə də yaxın şərqdə davam edən müharibəni 3-cü dünya müharibəsi adlandıran şəxslər tapılır və hətta buna bir səbəb axtarmağa da ehtiyac yoxdur. Çünki burada ideoloji, siyasi, maliyyə, iqtisadi, enerji, nəqliyyat müharibələri aydın şəkildə özünü göstərməkdədir. Bəli, əgər geniş, aramsız, davamlı, sistemli müharibə olacaqsa bunu biz 3-cü dünya müharibəsi kimi qiymətləndirə bilərik. Digər tərəfdən burada artıq müxtəlif hibrid, asimetrik komponentlər də işə salınır. Bu da yeni müharibə aparılması taktikasını göstərir. Hipersəs raketləri, pilotsuz uçuş aparatları, süni intellekt və süni zəka əsasında müxtəlif texnologiyaların tətbiqi yeni dövr müharibələrə xas olan əsas elementlərdir.